Respublikanın daxili işlər orqanları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində bir neçə uğurlu əməliyyat tədbirləri həyata keçirilib. Narkotik maddələrin satışı ilə məşğul olan şəxslər tutulub. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının Cəlilabad rayonu ərazisində həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakinləri əvvəllər məhkum olunan Şahin Əliyev və Şöhrət Ağayev 5 kilogram narkotik vasitə olan tiryəki satarkən saxlanılıblar. Şahin Əliyevin üzərinə baxış zamanı ondan 11 gram narkotik vasitə olan heroin də aşkar edilərək götürülüb. Araşdırmalar zamanı məlum olub ki, Əliyev narkotiki İrandan qaçaq malçılıq yolu ilə Azərbaycana keçirib. Baş idarə və Binəqədi rayon polis idarəsi əməkdaşlarının birgə həyata keçirdikləri digər əməliyyat axtarış tədbiri nəticəsində Beyləqan rayon sakini Müvəkkil Əhmədov Bakı Beynəlxalq Avtovağzalının yaxınlığında Nazlifan markalı avtomobili idarə edərkən saxlanılıb. Maşına baxış zamanı oradan 80 ədəd kibrit qutusunda qablaşdırılan, ümumi çəkisi 170 qram olan narkotik vasitə, yəni marixuana aşkar edilərək götürülüb. Müvəkkil Əhmədov ifadəsində narkotik vasitələri Beyləqan rayonunda Harami düzü adlanan ərazidəki kanalın yaxınlığında əkib becərdiyini və qurutduqdan sonra satmaq niyyəti ilə Bakı şəhərinə gətirdiyini bildirib. Daha bir əməliyyat tədbiri isə Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilib. Nəticədə Bakı şəhər sakini Samir Həsənzadənin üzərində 100 qram marixuana aşkar olunub. Onun Pirşağı qəsəbəsindəki evinə baxış zamanı əlavə 2 kilogram marixuana tapılaraq götürülüb. Suraxanı rayonu 33-cü polis bölməsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə Bakı şəhər sakini 38 yaşlı Şahlar Qəzənfərlidən 5,90 qram. Yeni Suraxanı qəsəbəsində yerləşən bərbərxanasından isə 460 qram qurudulmuş marixuana götürülüb. Şəxs polisə ilkin ifadəsində narkotik maddəni şəxsi istifadəsi üçün tanımadığı şəxsdən aldığını bildirib.